Surə-i Nisa ayə 77. 77. Əuzu billah mineşşeytanirracim. Pənah aparıq Allah'a dərgahdan qovulan şeytanın şərrilərindən. Ələm tərə aya görmədin iləl-ləzinə o kəslər üçün ki, qilə deyirdi ləhum onlar üçün kuffu əydikum boşlayın əllərinizi və əqimus səlat və qılın namazı və atuz zəkat və verin zəkatı. Fələmma pəs موقعی ki kutibə əleyhimul qital yazıldı onlar üçün cəng. İza fəriqun zamanı ki bir firqə, bir qruh minhum onlardan yəxşəvnən nasə qorxurdular cəmaətdən kəxəşyətillah elə bir ki Allahdan qorxurlar. Əv əşəddə xəşyə ya Allahdan qorxmaqdan da bərk qorxurdular. Və qalu və deyirdilər Rəbbənə bizim pərvərdigarımız limə kitəbdə niyə yazdın? Əleyna bizim üçün, əleynəl qital bizim üçün cəngi, ləvla əxxərtənə əgər təxirə düşməyəydi bizim üçün, ilə əcəlin qəribin bir az müddət. Qul de Peyğəmbərim məta'ud dünya, dünyanın keçinəcəyi qəlilun azdır, vəl axirətu və axirət xeyrun yaxçıdır, limən ittəqa, o kəs üçün ki, təqvakar ola və la tüzləmunə və zülm olunmaz onlara fətila qədəri mənzur xurmanın vəsətində bir də kağız kimi bir şey olar. Yapışar cərdəyə, ona fətila deyərlər. Sədəqəllahul əliyyul əzim.